Ukraynalı hərbçilərin sayı günü-gündən azalır. Ukrayna ərazisində yaşayan kişilər isə Rusiyaya qarşı vuruşmaq istəmirlər. Bunu Xerson vilayətinin qubernatoru Vladimir Saldo müsahibəsində deyib. Bildirib ki, Qərbin Rusiya ilə döyüşmək üçün Ukraynaya öz hərbçilərini göndərdiyi də istisna deyil. Onun sözlərinə görə, son günlər Ukraynada çoxlu sayda muzlu peyda olub. Bu da Ukrayna ordusunun zəiflədiyini və döyüşmək istəyənlərin olmadığını deməyə əsas verir, deyə qubernator əlavə edib. Məsələ ilə bağlı Amerika Birləşmiş Ştatları Müdafiə Nazirliyindən açıqlama gəlib. Bildirilib ki, ABŞ-li hərbçilər Ukrayna ərazisində hərbi əməliyyatlarda iştirak etmir. Bizim əskərlərə Ukraynada rast gələ bilməzsiniz. Biz Rusiya ordusuna qarşı heç bir hərbi əməliyyatda iştirak etmirik. Birləşmiş Ştatlar bütün diqqətini Ukraynaya dəstək və təhlükəsizlik sahəsində lazım olan yardımlara yönəldib, deyə Müdafiə Nazirliyinin məlumatında bildirilib.